44 günlük vətən müharibəsi xalqımızın birliyini, həmrəliyini bir daha sübut etdi. Müharibənin gedişində hamı bir nəfər kimi hərbiçilərimizə necə dəstək idisə, bugün də bu qayğı davam edir. Goranboyda rayon rəhbərliyi, şəhid anaları, qazilər və rayonun öz fəaliyyət kollektivləri en saylı hərbi hissəyə gələrək əskərlərimizə baş çəkiblər, onların bayramını təbrik ediblər. Bayramı ailələrindən, doğmalarından uzaqda, xidmətdə qeyd edirlər. Onlar müzəffər Azərbaycan ordusunun əskərləridirlər. Lakin bayram günündə tək deyirlər. Goranboy rayon rəhbərliyi, şəhid anaları, qazilər və rayonun öz fəaliyyət kollektivləri xalqın əskərlərimizlə birgə olduğunu hiss etdirmək üçün en sayılı hərbi hissəyə onlarla görüşə gəliblər. 30 il müddətində Goranboy rayonu təmas xətti sayıldığından xalq, insanlar ordu ilə həmişə bax belə sıx təmasda olub bayramları onlarla birgə qeyd edilər. Vətən müharibəsindən sonra bu birlik, bu bərabərlik, xalq ordu birliyi yenə də davam edir. Qəhrəman Goranboylular bu illər ərzində bayramı soyuq səngərdə keçirdən əskərlərimizi əsla tək qoymadı. Allah Teala alıb baş komandamızı həməşə borusun. Biz də onun ətrafında yaşayaq. Ona görə ki, o 44 günlük müharibədə çox qəhrəmançılıq göstərdi. Allah ordumuzu qorusun. Allah soldatlarımızı qorusun. Şəhidlərimizə Allah rəhmət eləsin. Torpaqlarımızın bütövlüyü uğrunda sağlamlığından keçən qazilərimiz də həmrəylik günündə əskərlərimizin yanında idi. Azərbaycan xalqının, dünya azərbaycanlılarının həmrəylik günü münasibəti ilə təbrik edirəm. Əskərlərimiz gün o gün olsun, sağ salamat evlərinə qayıtsınlar inşallah. Əskərlər isə öz rəqsləri ilə bayrama ayrı bir rəng qatdı. Dünya Azərbaycanın həmrəylik günü yeni münasibətlə xalqımızı təbrik edirəm. İnşallah 2023 bizə düşərli, xeyirli, bərəkətli olsun. Buradan da öz rayonuma, Qobustana, evdəkilərə salam göndərirəm. Narahat olmasın, hər şey yaxşıdır. Rəsmana salam deyirəm, atamlığım bayramı təbrik edirəm. Xidmətində çox yaxşı gedir. Beləcə, bayramı xidmətdə keçirən əskərlər xalqın sevgi və qayğısını bir daha hiss etdi. Həmrəyliyimizin sarsılmaz olduğu daha neçə illərə. Tahirə Tağıyeva, Zeynəb Fərəczadə, İTV Xəbər, Goranboy.